Evdə qal, maska, əlcə tax, özünü, yaxınlarını, gələcəyimizi qoru çağırışlarına Şirvandan meydan oxuyan kimlərdir? Yapışmışıq şəhərin mərkəzindən, bölgələrimizdən xəbərimiz yoxdur. Siz burada metronu bağlayın, səbəbsiz yerə küçəyə çıxanları 100 manat çərməliyin, Şirvanda da Kür çayının bu tayından o tayına qayıqla adam daşısınlar. Görüntülər Şirvandandır. Deməli, Bayramlı qəsəbəsindən Şirvanın mərkəzinə getmək istəyənlər toplum halda qayıqlara minib çay keçirlər. Heç bir təhlükəsizlik qaydaları gözlənilmədən. Toplu halda toplaşmağı qoyduq bir qırağa. Virusa yoluxma ehtimalı və daşıyıcısı olmaq təhlükəsi ilə yanaşı, heç bir təhlükəsizlik qaydaları da qorunmur. Hər hansı bir faciə baş verərsə, heç kimin də xəbəri belə olmayacaq. Yolun üstündə dayanan taksilər də müştərilərini gözləyir. Bəlkə də çoxları qınayacaq bizi, kiminsə çörəyinə bahis olmaq istəmirik. Amma insan həyatı hər şeydən üstündə axı. İnanırıq ki, mövcud məsələyə bir çözüm tapılacaq. Bura gördüyünüz, baxın, deməli 2, 4, 5, 6, deməli 7, 8, 9, 10 nəfər, 2 nəfər də lotkada gördüyünüz kimi qayıqda 10 nəfər artıq belə deyək, oradan düşdü, bu da yəni heç bir burada yoxlanış yoxdur, yəni başqa yuxarıda gördüyünüz kimi taksi şoförləri sərnişinləri daşıyırlar. Buna mənə elə gəlir ki, ciddi bu məsələ ilə maraqlanmaq lazımdır. Yəni bunların təhlükəsizliyini təmin etmək lazımdır bu vətəndaşların oca bu yəni qarşı tərəfə keçib gəldiyi halda təhlükəsizliyini kəmər təmin etmək lazımdır. Yəni gördüyümüz qədər burada bayaqları heç bir maskadan, təhlükəsizlikdən istifadə olunmur. İndi görək. Bununla bağlı biz xahiş edirik ki, ciddi maraqlansınlar bu məsələ ilə bağlı. Kətdən yatdan buradan gəlib kətlərə gedirlər. Bu da, yəni fikriniz sizin nədir? Yəni bu bəlkə başqa rayon sakinləri gedib gəlməyi ilə bağlı. Mən başıma gedirlər, nəyim olar? Qoşma məvara. Yox, bilmirəm, yəni başqa rayonlardan gedib gəlirlər. Başqa rayon Sabirabad sakinləri və yaxud da ki, hansısa rayon sakinləri qarşı tərəfə rahatçılıqla keçib gedib gəlirlər. Yəni hər hansısa bir yoxlanış yoxdur burada. Fikriniz nədir buna? Yəni bu virusun belə deyək də çoxalma ehtimalını gəlib çıxardır. O vaxtilə istəyirlər vətəndaşlara yaxşı olsun, qanmır da insanlar qarışıblar. Olmaz, olmaz. Yəni bizim də yəni bu çəklişləri keçirtməyə həyatımız həyata keçirtməyə yəni məqsədimiz odur ki, insanlara yəni dəstək olaq, kömək olaq ki, vətəndaşlara yəni biraz ehtiyatlı olaq, biraz qorunaq. Yəni bu virusla əlaqədar cənab prezidentimiz də göstəriş verir ki, 10 nəfərdən artıq kütləvi şəkildə bir yerə yığılmayaq, maska taxaq, əlcək taxaq, evdə qalaq. Yəni sizin buna fikriniz nədir? Heç evimdən sonra bu yaxında olan gəldim bura biraz hava alım, evdə boğulur adam. Siz də yəni yaxşı olardı ki, yəni maskadan istifadə edəsiniz, ən azından qorunasınız. Çünki istər-istəməz bu yaşlı nəslə az da olsa bu virus tez yoluxma ehtimalı daha çoxdur. Biz də yəni bir mətbuat işçisi sizdən xahiş edirik ki, maskadan istifadə edəsiniz və qorunasınız. Oldu, çox sağ olun.